Salam, akşamınız xeyir. Hörmətli üzüm sevənlər, hörmətli üzümçü dostlar. Bildiyiniz kimi, mən həvəskar üzümçüyəm. Yəni, bu işə həvəsim yaranıb və bununla başlamışam məşğul olmağa 7-8 ildir. Profesional üzümçülərdən, alimlərimizdən dönə-dönə özür istəyirəm. Sadəcə bir hobbi kimi mən bu ilə məşğulam və burada Azərbaycanda həm yəni balaca həyətimdə həm yerli, həm xarici sort üzümləri yetişdirirəm və bu dəqiqə 140-dan yuxarı yerli və xarici sortlar mənim həyətimdə var. Düzdür, bəziləri hələ gətirib, bəziləri gətirəcək, yəni gələn il məhsul verəcək, o birisi il məhsul verəcək, hər cürə var. Demək ki, sözüm nədir? Mən çox istərdim ki, demək, xarici sortlar bildiyiniz kimi bizdə çox da yayılmayıb. Adətən Bakı üzüm məskənidir. Amma xarici sortlar burada özünü necə göstərir, hansı sortlar, dünyada tanınmış sortlar, hibrid formalar Bakı şəraitində, Abşeron şəraitində özünü necə göstərir? Yəni, mən onlar yetişincə, onlar burada bar verincə, mən istəyirəm ki, bu təcrübəmi sizinlə də bölüşəm və siz də görəsiniz ki, həmin məhsullar necə salxım verir, dadı nə olur, rəngi nə olur. Buna görə də YouTube-da, bildiyiniz kimi bizim bizimki dostlar qrupumuz var Facebook-da. Eyni adda, həm də Vinaqrad Azərbaycan adı ilə yeni YouTube kanalı açdıq. Ki, burada videolarımızı paylaşa bilək rahat şəkildə. Siz də rahatlıqla bu videolardan yararlana bilərsiniz. Beləliklə, bugün bu kanalın ilk videosunu çəkirəm və hamınızdan bir xahişim var, kanala abunə olasınız. Və Bakı şəraitində bu, yəni sortlar daha da çoxalacaq fikrimdə daha yeni çıxan, Rusiyada, Ukraynada populyar olan sortların, xaricdə, Amerikada populyar olan sortların Bakıda, Abşeronda ilk məhsul verməyini mən sizinlə bölüşəm və ümumiyyətlə nə cür məhsul verir, nə cür bar verir bunu sizinlə bölüşmək üçün YouTube kanalıma abunə olmağınızı xahiş edirəm və bu xəbərlərdən, videolardan vaxtında demək, məlumat almaq üçün abunə olmağınızı xahiş edirəm. Bugün ilk videomuzda demək bugünə, bugün 19 iyul 2021-ci ildir və bugünə demək olar ki, tam yetişmiş Super Extra hibrid forması haqqında sizinlə danışmaq istəyirəm. Demək, forma bugünə demək olar ki, yetişib. Bu forma demək, Yevgeni Georgievich Pavlovski tərəfindən seleksiya olunub. Pavlovski həm də məşhur monarx hibrid formasının müəllifidir. Demək, Super Extra-nın başqa bir adı Citrindir həm də. Bugünə demək, bu çox tez yetişən sortdur. Bugünə demək olar ki, buna tam şəkər gəlib, tam rəngin alıb. Düzdür, mən hələ bugün bir 10 gündə saxlayacağım üstündə. Mən adətən avqustun 1-dən sonra demək, kəsim eləyirəm. Amma bugün yoxlamışam, yəni tam şəkəri də yerindədir, dadı da yerindədir. Super Extra 95-110 günə yetişən bir hibrid formadır. Keçən bu Ting'in 3-cü ilidir. Demək, keçən il 2 dənə balaca salxım vermişdi, bu il 6 dənə salxım verib. Və gələn illərdə inşallah get-gedə artacaq. Məni çox sevindirdi bunun tozlanmadan sonraki vəziyyəti. Çox qəşən tozlandı. Gilələr, düzdür, təktük qaraşeyni olsa da, əsasən gilələr iri, belə gözəl. Bu, Arkadiyaya da oxşadırlar, amma onların fərqi var. Əvvəla Arkadiya Super Extra-dan sonra yetişir, bir müddət keçir, sonra yetişir. Amma fərqli-fərqli şeylərdir. Amma gilə quruluşunun formasına görə Arkadiyaya oxşarlığı var. Mən indi sizə gilələrin demək, iriliyini göstərmək üçün bir göstərəcəm sizə. Gilələrin iriliyini müqayisə etmək üçün mən bu kibrit qutusuna yəni baxıb gilələrin iriliyini müqayisə edə bilərsiniz. Bəzi gilələr həddən artıq iridir.
İndi sizə bir gilə göstərəcəm. Yəni bir deyil, bundan çoxdur. Bəzi gilələr baxın belədir. Bax, bu formadadır. Yəni spiçka ilə müqayisədə, kibrit qutusu ilə müqayisədə iri gilədir. Belə dostlar, şirinliyi yenə deyirəm yerindədir. İndi inşallah gələcəkdə refraktometrdə olacaq bizdə. Şəkəri tam ölçüb mən sizə gələn ildən artıq məlumat verə bilərəm. Yəni nə qədər maksimum şəkər yığır. Səhər-səhər yoxlamışam, şirindir, şirinliyi yerindədir. Hələ indi bir 10 gündə qalsa ümumiyyətlə tam şəkər həddindən artıq olacaq. Belə, yəni bu haqda, bu sort haqqında, bu hibrid forma haqqında nə sualınız olsa rəylərdə soruşa bilərsiniz. Payıza həm də sifarişlərinizi verə bilərsiniz. Yəni kim bu sortdan istəyirsə, bu hibrid formadan istəyirsə, çubuqlarından dekabrdan sonra olacaq. Demək, aprel-may ayına isə sifariş versəz, biz kökləndirib qablarda, dipçəklərdə müştərilərə çatdırırıq. Belə. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun.